Arvat dur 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 dur. Ne oldu? Dur konuştan baltanı getir odunluğa doğru. Ha? Yaxşı. Salam ay qonşu. Bir dənə baltanı ver, odunu doğrayaq qaytararam. Keçən dəfə verdim qonşuya, qırdı qaytardı baltamız, yoxdur vallar. Yaxşı. Nə oldu balta? Yoxdur, qonşu deyir qırılıb. Vermişəm qonşuya. Bu qonşular da yaman paxıl olub gedib. Əvvəllər belə şey yox idi, hamı-hamının əlindən tutardı. Uzaq qohumdansa yaxın qonşu yaxşıdır deyirdilər. Nə isə, onun durumu özümüz baltamızla odunlara doğrayıb. Hə də, get.